Təhsil və sosial sahədə həyata keçirilən layihələrin maliyyələşdirməsi dövlət siyasətinin də vacib istiqamətlərindən biridir. Bu sahədə Dövlət Neft Fondu uzun illərdir insan kapitalının inkişafına yönəlmiş müxtəlif proqramlara dəstək göstərir. Fondun təhsil, gənclər və sosial rifah sahəsində maliyyələşdirdiyi layihələrin mahiyyəti, vətəndaşların bu imkanla necə yararlana bilməsi və gələcək prioritetləri barədə studiyamızda Dövlət Neft Fondunun strateji layihələr departamentinin direktoru Əli Sultanlı ilə müzakirə aparacaq. Xoş gəlmişsiniz Əli müəllim. Xoş gördük. Təşəkkür edirəm. Əli müəllim, ilk sualı belə başlayayım ki, fond strateji və sosial layihələrinin maliyyələşdirilməsini, bu missiyanı necə uzlaşdıra bilib? Bu missiyanı necə uzlaşır? Təşəkkür edirəm. Məncə bu suala cavab vermək üçün ümumiyyətlə bizim Ulu Öndər tərəfindən müəyyən olunmuş ne strategiyamıza geri qayıtmalıyıq. Və bildiyiniz kimi bu strategiyanın 3 təməl nöqtəsi var idi. İlk növbədə bura Azərbaycana o vaxtlar həm maliyyə baxımından, həm infrastrukturun inşası baxımından zəruriyyət olunan xarici şirkətlərin cəlb olunması. İkinci tərəfdən həmən o bizim neft-qaz sazişlərinin və yataqlarının inşasından sonra həmən hasil olunan karbohidrogenlərin xaricə eksport olunması üçün müvafiq boru infrastrukturunun qurulması və nəhayət neft-qaz gəlirlərindən əldə olunan gəlirlərin toplanması və yığılması durmuşdur. Və məhz üçüncü dediyimiz istiqamət üzrə 1990-cı ildə Ulu Öndər Heydər Əliyev tərəfindən müvafiq sərəncamla Neft Fondu təsis edilmişdir və onun missiyası və hədəflər və məqsədlərində məhz bu ideologiya yer almışdır. Beləliklə bizim Neft Fondu olaraq əsas missiyamız tükənən neft-qaz sərvətlərindən vəsaitlərin səmərəli toplanması və gələcək nəsillər üçün yığılıb və toplanmasını təmin etməkdir. Və bu istiqamətdə bizim 3 vəzifəmiz müəyyən olunur. O vəzifələrdən biri makroiqtisadi sabitliyin və stabilliyin qorunmasıdır. İkinci istiqamət dediyimiz kimi tükənən təbii sərvətlərin bugünkü və gələcək nəsillər üçün bərabər şəkildə bölüşdürülməsini təmin etmək üçün səmərəli vəsaitlərin yığımı, toplanması və idarə edilməsinin təmin olunmasıdır. Və nəhayət üçüncü istiqamət hansı ki, məhz sizin sualınızla əlaqəlidir, ümumilli prioritetlərin və strateji əhəmiyyətə malik layihələrin maliyyələşdirilməsi istiqamətində vəsaitlərin yönəldilməsi. Bu çərçivədə təbii ki, bu hal-hazırda bəhs edəcəyimiz layihələr məhz bizim strateji baxışımıza uyğun və milli neft-qaz strategiyasının təməlində duran layihələrdir. Bu kontekstdə icazənizlə mən həm də bu dediyim vəzifələrin icrası ilə bağlı bir hesabat verim. Çünki bizim müsahibəmiz məhz Neft Fondunun illik nəticələrinin dərc olunması ilə üst-üstə düşdü. Və bu istiqamətdə deyə bilərəm ki, bu il 25-ci il Neft Fondunun fəaliyyətində ən uğurlu illərdən biri olmuşdur və 2025-ci ilin sonunda Neft Fondunun aktivləri rekord maksimumlara hədlərinə çatmışdır və 73,5 milyard ABŞ dolları səviyyəsinə çatmışdır. Bu ilin əvvəli ilə müqayisədə hansı ki 60 milyard təşkil edirdi, əhəmiyyətli dərəcədə artım deməkdir. Yəni 13,5 milyard ABŞ dolları, nominal ifadədə faiz etibarilə 22,5% artım deməkdir. Ümumiyyətlə 5 illik dönəmə baxdıqda Neft Fondunun göstəriciləri daha da gözə çarpandır. Son 5 il ərzində bizim Neft Fondunun aktivləri 70%-ə yaxın artmışdır və burada qeyd olunan əsas dinamika maraq doğurur. Və qeyd olunmalıdır ki, bayaq missiyada da qeyd edildiyimiz kimi bizim neft-qaz sərvətlərimizin tükənməsi amilindən irəli gələrək portfelin artıq formalaşmasında investisiya gəlirləri əhəmiyyətli hissə təşkil etmişdir. Və xalis neft-qaz gəlirlərini son bu 5 il ərzində investisiya gəlirləri 3 dəfə üstələnmişdir. Və bu uğurlu nəticələrin hamısının təməlində, sütununda bizim investisiya portfelimizin uzaq görən və dəyər yaratma prinsipləri əsasında qurulması və risk baxımından diversifikasiya olunmuş və səmərəli şəkildə idarə olunan, balanslaşdırılmış və zamanın tələblərinə uyğun adaptiv olan investisiya portfeli ilə nəticələnmişdir.
Bu sahədə sadəcə qeyd edim ki, bu strateji layihələrin mühasirləməsi üzrə Neft Fondu tərəfindən 25-ci il ərzində 100 milyondan çox vəsaitdə sərf olunmuşdur. İstəyərdik konkret olaraq bilək, hansı sahə, təhsil sahəsində hansı konkret layihələri maliyyələşdirir Dövlət Neft Fondu? Nəticələr və bundan sonrakılar. Ümumiyyətlə, Neft Fondu tərəfindən mühasirələnən layihələr qeyd olunmalıdır ki, yalnız Cənab Prezident tərəfindən müəyyən olunmuş iqtisadi və sosial kurs əsasında müəyyən olunmuş layihələrdir. Bunları ümumiləşdirsə strateji layihələr kontekstində əsasən ümumi problemlərin həllinə, ölkənin nüfuzunun və iqtisadi rifahının yüksəlməsinə, beynəlxalq əməkdaşlığın təşviqinə və bu simpli institusional məsələlərin, strateji məsələlərin həllinə yönəldilən layihələrdir. Və bunları biz iki istiqamətə bölə bilərik. Strateji, infrastruktur və hətta sosial hissədə. Biz qısaca olaraq qeyd edeyim ki, Dövlət Neft Fondu infrastruktur və strateji əhəmiyyətə malik iqtisadi baxımından səmərə və dəyər yaradan layihələr çərçivəsində Cənub Qaz Dəhlizi boru kəmərini, Star Neft emalı zavodu, hansı ki Türkiyədə inşa olunub və Xəzər dənizində Heydər Əliyev adına yarımdalma qazma qurğusunu inşasında vəsaitlər ayrılmışdır. Bu neft terminologiyası ilə desək, 3 zəncirin, yəni upstream, midstream və downstream segmentlərinin vahid dəyər yaratma kampaniyadan ibarət olaraq ölkəmizin iqtisadi inkişafına çox mühüm töhfə vermişdir. Neftqaz layihələri, təhsil layihələrinə gəldikdə sizin əsas mövzunuz bu istiqamətdə Neft Fondu 2007-ci ildən etibarən bir sıra layihələr icra eləmişdi. Yeri gəlmişkən qeyd edeyim ki, mən özüm də bu layihənin məzunuyam və bu sırada bizim Neft Fondu tərəfindən mühasirələnən layihələr çərçivəsində 6000-dən çox tələbə xaricdə təhsil almışdır və Neft Fondu tərəfindən 500 milyon manatdan yüksək vəsait bu istiqamətdə sərf olunmuşdur. Burada əsas məqsəd təbii ki, qara qızılın, yəni Neftqaz gəlirlərindən əldə olunan sərvətin insan kapitalından çevrələnə siyasəti çərçivəsində bunlar icra olunur və əsas hədəflər də ölkədə kadr potensialının yüksəldilməsi, insanların rifahının və ümumiyyətlə peşəkarlıq səviyyəsinin yüksəldilməsi, təbii ki, bu iqtisadiyyata yaratdığı dəyər bəllidir və bu proqramların əsas üstünlükləri ondan ibarətdir ki, təhsil proqramları sayəsində bu xaricdə təhsil artıq əl çatan olub insan vətəndaşların müxtəlif təbəqələri üçün və bu artıq maliyyə baxımından bir bərabərlik yaradır və təbii ki, ölkənin nüfuzunu xaricdə də yüksəldir. Dediyiniz bu, həmin bu layihələr, fondun maliyyələşdirdiyi layihələr, bunlar haqqında ümumiyyətlə bu məlumatlar ictimaiyyətə necə çatdırılır? İctimaiyyətə çatdırılma bizim Neft Fondunun əsas fəaliyyətin əsas təməl prinsiplərindən birində durur. Ümumiyyətlə bizim kommunikasiya və strateji kommunikasiya baxımından bir vahid siyasətimiz var və qeyd olunmalıdır ki, bu təkcə ölkə daxilində deyil, hətta ölkə xaricində də olan bütün tərəfdaşlara məlumatın çatdırılması və şəffaf çatdırılması bizim üçün çox vacibdir. Bu kontekstdə bizim bu dediyimiz məlumatlar o cümlədən və fəaliyyət haqqında bütün digər məlumatlar rüblük və illik əsasda bizim saytlarda müvafiq hesabatlarla dərc olunur və ictimaiyyət bu barədə məlumatlandırılır. Konkret layihələrə gəldikdə, mən onları da adlarını sadalayayım. 2007-2015 proqramı, xaricdə təhsil proqramı, 2022-2028 dövrləri əhatə edən Azərbaycan gənclərinin xaricdəki ali təhsil müəssisələrində təhsil almalı proqramları və 19-23-cü dövrü əhatə edən ölkə daxilində ali təhsilin gücləndirilməsinə yönəlmiş layihələr. Bunlar ümumilikdə dediyim kimi minlərlə tələbəni əhatə edir və həm magistratura, bakalavriat, doktorantura müxtəlif pillələri əhatə edir və hətta ikili diplom proqramlarının da bu çərçivədə var.
hansı ki təbii ki bu xaricdən olan təhsil təcrübəsinin Azərbaycana gətirilməsini də təmin edən bir layihədir. Son olaraq bir şey də soruşum. Gənclər Fondunun dəstəklədiyi təhsil layihələri var ki, bura müraciət necə olur? Çünki bəzən insanlar müraciət yollarını bilmirlər də, yəni onunla faydalana bilmirlər bundan da. Bəli. Ümumiyyətlə, bu suala cavab verərkən yəqin ki, bu proqramlar çərçivəsində müxtəlif dövlət qurumlarının rollarını müəyyən etmək yaxşı olardı. Fond bu layihələr çərçivəsində məhz maliyyələşdirən tərəf və təbii ki, bundan irəli gələrək vəsaitlərin istifadəsinin düzgünlüyünü və təyinatı üzrə istifadəsini monitorinq və yoxlayan edən bir tərəfdir. Bu sırada biz Elm və Təhsil Nazirliyini və onun nəzdində yaradılmış dövlət proqramların idarə edilməsi qrupunu mütləq qayda səsləndirməliyik və bizim əməkdaşlığımız, ümumiyyətlə bu layihələrin icrası məhz sıx əməkdaşlıq və birgə fəaliyyət nəticəsində təmin olunur. Beləliklə, bu müraciətlər məhz bu proqramlara qəbul olmaq üçün tələbələr Elm və Təhsil Nazirliyi və müvafiq dövlət proqramlarının qrupuna müraciət eləməlidir. Hansı ki, çox əlçatandır, onlayn formatda həyata keçirilir və mart-aprel ayından başlayaraq bu proses başlayır və haradasa ilin ortalarına doğru tamamlanır. Bu qaydada, bu çərçivədə sadəcə bəlkə vətəndaşlara maraqlı olar bu proqrama qəbul olmaq üçün müəyyən edilmiş konkret Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş seçim qaydaları var və o seçim qaydaları çərçivəsində həm müəyyən olunmuş 15 ixtisas prioritet sahələri üzrə meyarlar və tələbələrin təbii ki, bilik, peşəkarlıq və ümumi bilik səviyyələrinin ölçülməsi çərçivəsində aparılan müsabiqələr kontekstində həyata keçirilir. Çox sağ olun, Əli müəllim, studiyamıza gəlib suallarınızı cavablandırdınız. Minnətdarıq.